Prezident İlhaməliyev Hacıqabul rayonuna səfəri çərçivəsində fermer Elşan Xəlilovun 10 hektarlıq pambıq darlası ilə tanış olub. Əkin sahəsində pambıq səpinməyə start verilməsi prosesini izləyib. Dövlət başçısı qeyd edib ki, 6 il bundan əvvəl pambıqçılıq demək olar ki, batırdı. Cəmi 30-35 min ton pambıq yığılmışdı. Keçən il isə məhsul yığıma 10 dəfə çox olub, 336 min ton. Ölkədə pambıqçılığın inkişafı bu sahədə fermerlərə dövlət dəstəyinin və imtiyazların verilməsi ilə bağlıdır fəakirələrimizi kənd təsərrüfatı nazirliyinin bitkiçiliyin təşkili və monitorinqi şöbəsinin müdürü İmran Cümşədovla müzakirə etdirəcəyik. Xoş gəlmisiniz İmran müəllim. Təşəkkür edirəm. İmran müəllim, prezident qeyd etdi ki, 5 il bundan əvvəl pambıqçılıq e, batırdı və 5 il ərzində pambıqçılıq sahəsi inkişaf etdi və məhsul yığımı 10 dəfədən çox oldu. Ümumiyyətlə bax bu inkişafa təkan verən əsas faktorlar nə idi? Təşəkkür edirəm. <laughs> Aqrar sektorun strateji ölkə valyuta gətirən mühüm məhsullarından biri pambıqçılıqdır. Pambıqçılıq eyni zamanda əmək tutumluluğuna görə, ümumi məhsul buraxılışındakı həcminə görə mühüm əhəmiyyət kəsb edir. Və vurğuladığınız kimi, bəli, Azərbaycanda tarixin pambıq əkilibdir. Pambıqçılığın Azərbaycanda qədim tarixi var. <coughs> Sovetlər dövründə Azərbaycanda 330 min hektardan artıq sahədə pambıq əkilirdi və 1 milyon tonundan artıq pambıq istehsal olunurdu. Yəni bizim torpaq iqlim şəraitimiz, mövcud olan infrastruktur ona imkan verirdi ki, pambıqsız ölkəmizdə uğurlu nəticələr və yüksək məhsul almaq mümkün olur. Amma sonradan Sovetlər Birliyinin suquta getməsi, eyni zamanda torpağın islahata getməsi, kolxoz və sovkoxların islahata getməsi nəticəsində bu infrastruktur dağıldı və möhtərəm cənab prezidentin də vurğuladığı kimi 2015-ci ildə cəmi 18 min hektar sahədən 35 min ton pambıq istehsal olunurdu. Çox aşağı göstəricidir. Bizim potensialımız çox böyük idi. 1 milyon tondan 35 min ton ayım və ölkə başçısının diqqət və qayğısına nəticəsində ə, bu sahədə dirçəliş dövrü başladı. Yəni 2015-nin 2016-dan başlayaraq və ə, ötən təsərrüfat ilində bildiyiniz kimi 100 min hektar sahədə pambıq əkinə həyata keçirilmişdi. 336 min ton pambıq istehsal olunmuşdu. Hər hektardan da məhsuldarlığımız ən yüksək göstərici olaraq 33.6 sentner təşkil elədi. Çox böyük göstərici idi bizim üçün. Həm də İmran Məhəmməd pambıqçılığın inkişafı ilə bağlı ə, belə də 2017-2022-ci il Bəli, dövlət proqramında qəbul bəli. olunmuşdu və bu proqramın yəqin təsiri də oldu ki, pambıqçılıq sahəsi inkişaf etdi. Əlbəttə, e, çox düzgün vurğuladınız. Bəli, hörmətli cənab prezidentin sərəncamı ilə 2017-2022 illər üçün dövlət proqramı qəbul olundu, yəni pambıqçılığın inkişafı ilə bağlı. Burada da hədəflər bəllidi, eyni zamanda mərkəzi və yerli icra hakimiyyəti orqanlarının qarşısında konkret vəzifələr qoyulmuşdu və bu dövlət proqramının nəticəsi olaraq da pambıqçılıqda belə inkişaf dövrü başladı. İnfrastruktur təminatı yaxşılaşdırıldı, pambıqçılığın inkişaf etdirilməsi üçün bölgələrdə infrastruktur yaradılmalı idi. Uh -huh. Yəni məntəqələrin tikilməsi, qəbul məntəqələrinin, emal məsələlərinin tikilməsi, avadanlıqların, köhnə avadanlıqların dəyişdirilərək yeniləşdirilməsi və bu istiqamətdə çox böyük işlər görüldü. Uh -huh. Və təkcə mən vurğulaya bilərəm ki, yəni Ucar rayonunda çox böyük bir pambıq emalı zavodu tikildi, müasir səviyyəli. Eyni zamanda burada e, həm yağ emalı zavodu, yəni pambıq çiydindən alınan yağı emalı, eyni zamanda ilk dəfə olaraq pambığın lifsiz toxumunun istehsalını təşkil edən Çin'de. Yani bu kompleks hem emal Eyni zamanda çiydin yağın emalı və pambıq e, lifi demək tohumunun lifləşdirməsi zavodu. 3 kompleks zavod tikildi. Bu dövlət proqramı çərçivəsində tikildi. Yəni bu infrastrukturların yaradılması, eyni zamanda məntəqələrdə e, avadanlıqların dəyişdirilməsi, yeni məntəqələrin tikilməsi, əlbəttə bu sayın inşafına təkan verdi və dövlət tərəfindən məhsul istehsalçılarına dövlət dəstəyi tədbirləri həyata keçirildi. Fermerlər bu gün pambıq əkin fermer hardasa 220 manat əkin subsidiyası alır. Ehni zamanda yanacağın son zamalar e, qiymətinin qalxması ilə əlaqədar olaraq dövlət yerədə fermerin yanında oldu və ona dəstək göstərdi. 40 manat əlavə yanacağa görə subsidiya verir Hı. və e, hər kiloqram xam pambığın emal müəssisəsinə təhvir edilən xam pambığa görə də 10 qəpi məhsul subsidiyası verilir. Yəni bu gün 35 sent ilə məhsul alan fermer e, subsidiya olaraq 350 manat e, məhsul subsidiyası alır. 220 manat əhəng subsidiya alır və 40 manatda yanacağı görə subsidiya. Toplam olaraq 610 manat bir, hektar, deməli, bir hektardan fermerimiz 35 sent ilə aldığı tərdirə də subsidiya alır. Bu böy dəstəkdir. Bu istehsal xərclərini görsək ki, 1 hektara fermer nə qədər istehsal xərci çəkir, təxminən 1200 civarında olur 35 sent ilə məhsul almaq üçün. Onun da demək olar ki 45-50%-ni dövlət qarşılayır. Bu böy dəstəkdir. Bu da əlbəttə Busanın inkişafına təkan verir. E, eyni zamanda Kənd Təsərrüfat Nazirliyi olaraq fermerlərin maarifləndirməsi istiqamətində, bu sahəyə marağın artırılması istiqamətində, hektardan məhsullara yüksəldilməsi istiqamətində də layihələr həyata keçirir. İnformasiya məsləhət xidməti göstərir, fermerlər də bundan bəhrələnir və bunun da nəticəsi olaraq istehsalda bel artımdır. Cari ildə, cari ildə də fermerlərin marağı, yəni bu sahəyə var, getdikcə də artır. Sarıldada 100 min hektar sahədən artıq pambuq əkilmə nəzərdə tutulubdur. Bu şirkətlər tərəfindən həyata keçiriləcək. Respublikanın 17 rayonu pambıqçılıq üçün ixtisaslaşdırılıbdır. 17 rayonunda həyata keçilir və fermerlər sadəcə e, şirkətlərə müraciət edir, torpaq mülkiyyəti olan fermer müraciət edir, müqavilə bağlayır şirkətlə. Pambıq şirkətləri onlara dəstək verir. Həm maddi dəstək verir, yəni e, texnika ilə xidmət göstərərək dəstək verir. Eyni zamanda aqronom xidməti, mütəxəssis xidməti də göstərirlər. Səpəndən başlamış yığıma qədər bütün mərhələlərdə fermirlərə bizim e, şirkətlər tərəfindən dəstək verilir. Və yekunda fermer məhsulunu yığır eymal müəssisəsinə təフィル verir və şirkət də o göstərdiyi xidmətlərin sayəsində dəyərlə hesablayır. Onun e, tədarüj pulundan çıxaraq qalan vəsait isə şəffaf qaydada elektron sistem üzərindən, e, deməli fermerin kartına köçürür fermərdə burada satışı ilə də bağlı, məhsulun istehsal olunan məhsulun satışı ilə də bağlı problem yoxdur. Təkcə pambığın yox, eyni zamanda şəkər soğununun da müqavilə əsasında, yəni tədarükçi şirkət tərəfindən qəbul olunur, onun satışı ilə də bağlı fermerlərin problemi yoxdur. Tütünlə bağlı eyni qədər tütün istehsal edən məhsul istehsalçıları istehsal eləyir, emal müəssəsi Müqavilə əsasında bərboşdan bir fermer 1210 məhsulunu satışında heç bir problem yoxdur. Və bu da bütövlükdə bu sahənin inşasına təsir təkan vermiş olur. İrman müəllim, Azərbaycanda pambıq becərən fermerlərə dövlət dəstəyi, yəni bu imtiyazlar Hı -hı. nədən ibarətdir? Yəni bu kənd təsərrüfatı texnikalarının verilməsi, gübrələrin, pestisidlərin verilməsi istiqamətində bu dəstəy nədən ibarətdir? Bəli, əlbəttə burada İrman vurğuladı, çoxşaxəli dövlət dəstəyi Hı -hı. var. Eyni zamanda, yəni dolayısı ilə yolunda, yəni dəstəklər göstərilir. Belə ki, nə qəlar, güdəş e, şərtlərindən biri 40% güdəş tətbiq olunur. Eyni zamanda e, suvarma dəstərlərinə 60% Hı -hı. Cüzə, e, deməli 40% güdəş də bura tətbiq olunur. Buna görə də fermerlərimiz bu imkanlardan istifadə edərək Məhsul istehsalını artırır, bu sayə marağı artır və yüksək də nəticə əld etmək mümkün olur. Eyni zamanda ilkin tohumçuluğa da pambıq tohumçuluğundan məşğul olan fermerlərə də əlavə dəstək var. Toxum istehsal eləyir, yüksək reproduktivliyi toxum dövlət onunla qarşılayır, ona da dəstək göstərir. Həm tohumçuluq sahəsində, eyni zamanda məsləhət informasiya xidmətinin göstərilməsi və dövlət tərəfindən verilən bu çoxşaxəli subsiya sistemi əlbəttə fermerlərin bu sayə marağını artırır və məhsul istehsalının artımına gətirmiş olur. Pambıqçılıq Azərbaycan üçün ənənəvi sahə hesab olunur. Bax bu sahənin İmir Məlim digər sahələrə uduzmaması üçün nə etmək lazımdır? Burda əlbəttə pambıqçılıq tarixən Azərbaycanla əçlidir. Burda potensial böyükdür, yüksək məhsul əldə etmək mümkündür. Və fermerlərimizdə e eyni zamanda Kənd Təsərrüfat Nazirliyi olaraq biz də çalışırıq ki, fermerlər getdikcə bu sahəyə marağı daha çox artsın, çünki daha çox gəlir götürsün. Bunun üstündə innovativ üsurlara, yeni texnologiyaların tətbiqlə üstünlük verir. Biz Nazirlik olaraq fermerləri bu istiqamətdə də məlumatlandırırıq, onlara ə e, informasiya mətax xidməti göstərir ki, yeni tex texnologiyalar var. Pilot layihələr olaraq biz onları əyani şəkildə təsərrüfatlarda da tətbiq edib göstərir ki, yəni pambıq əkin fermer ənənəvi üsuldan fərqli olaraq yeni texnologiya ilə, məsələn, çin texnologiyası ilə əkin aparanda məhsuldarlığı 2 qat artırır. Eyni zamanda Yunan texnologiyasını biz tətbiqimizi aparmışıq, hal-hazırda da yenə davam eləyir. Türkiyə texnologiyası ilə Türkiyədən gələn sortların əkinin sərdə əkinlər məyəttə keçirməklə fermerlər əyani göstərir ki, seçim sizindir. Bağım hansı sorta üstünlüyü varsa, hansı texnologiyanı qəbul edirsə, daha çox hansı mən texnologiyanı tətbiq etmək mənfəət götürsə, fermerlər o əkinçilik, o texnologiyaya sahib olsunlar. Və bu istiqamətdə də Nazirlik fermerlərə dəstək göstərir. Ha, İmran müəllim, işğaldan azad olunmuş ərazilərdə pambıqçılıq üçün Ərəvəşə rayonlar hansılardır və orada məhsul əkinin nə vaxtdan başlayacaq? Əlbəttə, işğaldan azad olunmuş ərazilərin torpaq ilim şəraiti, kənd təsərrüfatı fəaliyyəti üçün Çox əlverişli hesab edilir. Çox zəngin torpaq qəlim şəraiti var. Münbitlik torpağın münbitlik göstəriciləri çox yüksəkdir. Təbii su resurslarımız var. Eyni zamanda, e, yəni günəş e, belə deyək də, radiasiya da orada yüksək olduğuna görə biz orada demək olar ki, əsas tarlalı bitkilərin həmçinin əkin birlə bilərik. Eyni zamanda meyvə bitkilərinin. Hı -hı. E, bu 2021-ci ilin məhsuludur. Yəni payızlıq əkin olaraq 7100 hektar sahədə e, deməli orada işığlandıqdan sonra e, taxıl əkilib və aqrotenik qulluq işləri hal-hazırda orada davam eləyir. Yemləmə gübrəsinin verilməsi, ala otlara qarşı mübarizə tədbirlərinin aparılması və e, yağan yağmurlar da bu son dövrlərdə yağan yağmurlar da bizə ümid verir ki, həmin sahələrdən çox yüksək və keyfiyyətli məhsul əldə edəcək. Eyni zamanda yazlıq bitkilərlə bağlı da orada e, sahələr müəyyənləşdirilir. İndi işğaldan e, azad olunmuş ərazilərdə mina təmizlənmə əməliyyatları həyata keçirilir. Proses gedir. Tə i̇şğaldan e, deməli bu mina təmizlənmə prosesi getdikcə ə e, o sahələr də əkin dövriyyəsinə qoşulur, yazlıq bitkilərinə əkin aparılır. Burada şəkər soğunduru yazlıq əkinlərdən artıq burada şirkətlər tərəfindən aparılır. Mm -hmm. Şəkər soğunduru üçün də çox əlverişli bir torpaq şəraitidir, iqlim şəraitidir. Çünki şəkər soğunduru həmin mübbit torpağa həssasdır, eyni zamanda yüngül gilizəli torpaqlara bağ roonu mühit baxımından, o baxımdan, yəni o torpaqlar çox əlverişli hesab olunur. Eyni zamanda yem bitkiləri üçün mm -hmm. və digər tərəvəz bitkiləri üçün də, tarlada bitkilər üçün də həmin torpaqlar lə geniş potensial var. Bu həm ərzaq təhlükəsizliyinin təmin olunması baxımından, bizə böyük dəstəyikdir, eyni zamanda ixrac potensialı üzrə də, yəni böyük potensial var orada, o bölgələrdə. Həm orqanik kənd təsərrifatı məhsulu istehsalının təşkili, belə bu istiqamətdə işlərimiz davam edir. Konkret olaraq pambıqçılıq hansı rayonlar üçün belə xarakterikdir? hal-hazırda azad olmuş ərazilərə. Ərazilər Bəli, ərazilər işğaldan azad edilmiş ə. ərazilərdə, rayonlarda biz indi tarixçəsinə baxsaq, yəni Sovetlər dövründə də pambıq əkən rayonlar bəllidir. Ağdam rayonunda, o ərazilərində, yəni əsasən bu Aran hissəsində, yəni dağ, <laughs> dağətəyi hissələrdə yox, pambıq əkilibdi, çox keyfiyyətli məhsul alınıbdi. E, eyni zamanda Füzuli rayonunun işğaldan azad olmuş <laughs> ərazilərində orda da pambıq əkini və digər kənd təsərrüfatı bitkilərinin əkini üçün çox böyük potensial var. <laughs> e, i̇ndi burada seçilmiş fermerlər olur, əlbəttə fermerlər e bazarı tərli edirlər. Müqayisəli üstünliyə malik olan bitkilərin əkininə üstünlük verirlər. İndi ora məskunlaşma getdikdən sonra da fermerlərimizin öz seçimi ilə, yəni o əkinlərə həyat keçinəcək, amma şirkətlər tərəfindən hal-hazırda vurğuladığım kimi həm yazılıq bitkilərinin əkini, eyni zamanda payızlıq toxalı əkinlərinin quruluş işləri davam edir. Ha İmran müəllim, e pambıq ixracı nə səviyyədə daha hal-hazırda ölkədə? Əlbəttə pambıq e, vurğuladıq ki, həm strateji bir bitkidir, eyni zamanda ixrac yönümlü bir məhsuldur. Yəni e, ölkədən xam e, pambıq e, ixrac olunur. Buna çox böyük maraq var. Dünya bazarında bu birji məhsuludur. Ona görə də bunun satışında heç bir problem yoxdur. Amma ölkə olaraq biz çalışırıq ki pambığın istehsal olan pambığın dərini emalını həyata keçirək, daha çox dəyər götürək. Yəni ona görə dəyər zənciri üzrə istehsal prosesinin ölkədə deməli təşkil olunması əlbəttə bunun deməli gəlirliyini, əmək tutumluğunu və istehsalın həcmini artırır və biz bu potensialdan istifadə edərək ixrac potensialını da gücləndirə bilərik. Yəni digər məhsullar üzrə, ipli üzrə, trikotaj məhsulları üzrə. Ona görə də çalışırıq ki, yəni dəyər zənciri boyunca burada ölkəmizdə dərin inməal prosesi həyata keçmiş olsun. Hı, təşəkkür edirəm İmran müəllim, çox sağ ol. Təşəkkür. Qonarmıs Kənd Təsərrüfatı Nazirliyinin Bitkiçiliyin Təşkili və Monitorinqi şöbəsinin müdürü İmran Cümşədov idi. Biz Azərbaycanda pambıqçılığın inkişafı və bu sahədə fermerlərə dövlət dəstəyinin və imtiyazların verilməsi məsələsini müzakir edirdik, görşən edək.